Hər birini salamlayıram, hörmətli müəllimlərin işə qəbuluna hazırlaşan müəllimlər. Bu video izahımızda MİQ 2020 riyaziyyat suallarının izahını verəcəyəm. Baxaq birinci sualımıza. PDF Cəfərova Günay müəllimə aiddir. O əziyyət çəkib hazırlamışdır. Buradan ona öz təşəkkürümü bildirəm. Həqiqətən belə möhtəşəm PDF-i bir arada topladığı üçün. Birinci sual çox çatdı 3 bərabərdir A. Buradan biz əgər 3-ü tapsaq, hər tərəfi kvadrata yüksəltsək, A kvadratı 3-ə bərabər olar. Üçüncü zaten çok çatlı ki, eğer B'ye beraberse, buradan biz 2'ni tapsaq, 2'nin tapısı tapası olsa, her tarafı kuba yükseltse, 2 beraberdi B kuba olar. Altıncı zaten çok çatlı 70'ini A ve B ile ifade edin. Altıncı zaten çok çatlı 70'ini 8, altıncı zaten vursun, çöç altında 9 şimdi yazabilirim. O da beraberdi. Altıncı zaten çok çatlı 8, 2'nin kubudu vurulsun, altıncı zaten çok çatlı 9 için kvadratıdır. Beraberdi. İslah geçsə burada qalar kök altında 2 vurulsun. 3-cü dərəcənin kök altında 3. O da bərabər. Kökün altında. İndi 2-nin yerinə baxın. 2-nin yerinə B kubu yazıram. B kubu vurulsun. 3-cü dərəcənin kök altında 3-ün yerinə yazıram A kvadratı. Bax bu da bizim doğru cavabımız olacaqdı bu şəkildə. Bu birinci sualımızın cavabı idi. İndi keçək ikinci sualımıza. Buranı təmizləyək. Sual 2. Limit en yaxınlaşır sonsuzluğa. Deməli, kombinzon n-dən 4 vurulsun, kombinzon n-dən 2. Bölünsün, kombinzon n-dən 3 vurulsun, kombinzon yeni n-dən 3. Eyni olmağı biraz qəribə oldu. Məxrəsə, deməli, kombinzon n-dən 4-ü yazaq ki, n faktorial bölünsün, n minus 4 faktorial vurulsun 4 faktorial bu şəkildə. Hələ limiti yazmıram. Limiti yazmıram. Yəni, əvvəlcə kombinzon özünü hesablayıram. Vurulsun, kombinzon n-dən 2. N faktorial bölünsün, N minus 2 faktorial vurulsun. 2 faktorial elə 2 deməkdir. Bölünsün, N faktorial bölünsün, N minus 3 faktorial vurulsun. 3 faktorial vurulsun, N faktorial bölünsün, N minus 3 faktorial vurulsun. Deməli, yenə 3 faktorial. İndi bunu hesablayaq. Buradan hər tərəfdən N faktoriallar bir-birlərini islah aparar. Y'de ne kaldı? N minus 4 faktorial vurulsun 4 faktorial. 3 faktorial ve 4 faktorial birbirine ixtisar apardı. Burada kaldı 1, 4. 4'ün özü. 2 faktorial olsun. Yani bu 2 faktorial ve 3 faktorial birbirine ixtisar apardı. Burada sadece kaldı 3. Bərabərdir. Burada indi N minus 3. Bak, məxrəci sota qalxacaq. N minus 3 faktorial vurulsun. Heç nə yox kalmadı. Yani vurulsun yoxdur artıq. Bölünsün. Məxrəci düşəcək n minus 4 faktorial. N minus 4 faktorial da yazıram. N minus 3 faktorial vurulsun. N minus 4 vurulsun. 4'ün özü qaldı. Vurulsun. Yenə n minus 3 faktorial qalxdı sürətə. N minus 3 faktorial yazıram ki, n minus 2 faktorial vurulsun. N minus 3. Məxrəcdə bir dənə də qaldı. Bir dənə də 3 qaldı bunun. Vurulsun 3 var bunun. Məxrəsə də qaldı sadəcə n minus 2 faktorial. N minus 3 faktorial, n minus 2 faktorialları bir-birlərini islah apardı. İxtisar getdi. Nə qaldı? Sürətdə qaldı. Deməli, 3n minus 9, 3n minus 9. Məxrəsə də qaldı 4n minus 16. Və bunun indi artıq qarşısına bir limit yaza bilərik. Limit n yaxınlaşdıqda sonsuzluğa. Bu şəkildə o da bərabərdir. O da bərabərdir. Hər tərəfi n-ə bölsə əgər, baxın, 3 minus 9 bölünsün n, 4 minus 16 bölünsün n. N-in yerinə sonsuzluq yazdıqda. A bölünsün sonsuzluq 0-a bərabər olduğuna görə bunlar getdi 0-a. Qaldı sadəcə olaraq 4-də 3. Deməli, bizim ikinci cavabımız, misalımızın cavabı oldu 4-də 3. Bu şəkildə. Misal nömrə indi 3-ə baxaq. Daha doğrusu test 3-ə baxaq, 3-cü suala baxaq. Logaritma kök 2 əsasdan kosinus kvadratı 22,5 minus sinus kvadratı 22,5. Yəqin hesablamaq lazımdır bunu. Logaritma kök altında 2 əsasdan. Bu kök altında 2, 2-nin üstü 2-də 1-dir. 2-də 1 də qarşıya elə bir 1 bölünsün 2-də 1 kimi çıxanda 2-yə bərabər olduğuna görə birbaşa 2 kimi yazıram. Bu da bizə kosinus kvadrat alfa minus sinus kvadrat alfa bizə kosinus 2 alfanı verdiyinə görə bax bu ifadə bizə verəcəkdir. Kosinus 22,5 2-yə vuranda 45 dərəcəni. O da bərabər 2 Logaritma 2 əsasdan. Kosinus 45 dərəcə kök altında 2. Yəni 2-nin üstü 2-də 1 bölünsün 2 şəklindədir. Kök altında 2 bölə 2 deməkdir. O da bərabərdir. Bu üçün keçirirəm, qüvvətə keçirə bilərəm də düzdür. Logaritma 2 əsasdan. Bax bunu kök altında 2 yazıram ki, bizi çaşdırmasın. Aha. Kök altında 2 bölünsün 2-nin kvadratı. O da bərabər.
logaritma 2 əsasdan, çox çatda 2 kvadrat 2, 4-də 2. O da bərabər logaritma 2 əsasdan 2-də 1. Bərabər logaritma 2 əsasdan 2-nin üstü 2-də 1, mənfi 1 deməkdir. Bax, bunlar bir-birini islah apardı. Yəni, bu 1-1 deməkdir. 1 vurulsun, mənfi 1, bərabər mənfi 1. Bizim doğru cavabımız olur, mənfi 1. 4-cü sual. Sual 4-də baxaq, artıq bunları silək. Sual 4. Deməli, 4-cü sualda deyir ki, logaritma 0-da 2 əsasdan x kvadratı plus 2 kez böyükdür 0. Bərabərsizliyini həll edin. Burada, əgər 0-dan böyük olması üçün, müsbət olması üçün, 0-da 2, əsası 0-da 2-dirsə, yəni əsas əgər 0-dan 1-in arasındadırsə, deməli, onun logaritmalı ifadə də 0-dan 1 arasında olmalıdır. Yəni, 0 kiçikdir x kvadratı plus 2 kez, o da kiçikdir 1 olmalıdır. Bax, bu şərt mütləq ödənməlidir. Birinci halda x kvadratı plus 2 kez 0-dan böyükdür. X-i mərtəzə xaricinə çıxardıq. X plus 2 böyükdür 0-dan. Buradan 0-larım. Mənfi 2, 0. Bir qiymətində müsbət, mənfi bir qiymətində mənfi, mənfi qiymətində müsbət. Bizə lazımdır müsbət aralıq. Baxın, bu aralıq. Və bir də x kvadratı plus 2 kez kiçik olmalıdır 1-dən. Buradan x kvadratı plus 2 kez minus 1 kiçikdir 0-dan. Əgər biz bunun diskriminantını tapsaq, D bərabərdir. B kvadratı 4 minus 4 AC plus 4 bərabər 8. İndi, əslində burada bir şey var. Burada bir yəni diskriminatda hər hansı bir kök altında 8-in tam da çıxmadığına görə ola bilsin ki, burada hər hansı bir misalda burada bir səhvlik olubdu. Çünki burada hər hansı bir tam ədəd çıxmalıdır. Sonra biz bunu bərabərsiz kimi həll etməliyik. Daha sonra hər ikisində, həm bunda, həm bunda ortaq olanları kəsişdirib biz o cavabı götürməliyik. Ona görə də bunu hələ ki belə saxlayıram. Sual 5. Amma ümumiyyətlə, yəni gedişat isə ümid edirəm, aydın oldu. Həqiqi həllərini tapın. Birincidən x y mərtəzə xaricinə çıxardıram. X-i mərtəzə xaricinə çıxardıram. Qalacaqdır 2 plus y. 2 plus y bərabərdir 30. İkincidən x-i y-ə ortaq məxrəc gətirsəm, y plus x edər, bərabərdir 6-da 5 etdi. Belə. Burada daha sonra nə edilmək olar? Əvəzləmə də eləyə bilərik əslində. Və yaxud da tərəf-tərəfə gəlin bunu bölək. Ən yaxşı tərəf-tərəfə bölməkdir. Tərəf-tərəfə böləndə x plus y-lər bir-birini ixtisar apardı. Düzdür. Qaldı burada böləndə x, y elə bir 1 bölünsün x, y. Belə bir şey qalır. Bərabər 30 bölünsün 6-da 5. X kvadrat, y kvadratı bərabər. Bu da qaldı 6. 6 dəfə 6-nın 36. X, y də bərabərdir 36. X, y 36-ya bərabər. 36-ya bərabər olan həllər. Həllər 36-ya bərabər olsun. X-i 6-ya bərabər olsun. Ya bu 2, 3-dür, ya 3, 2-dir. Düzdür. Həqiqə həllərini tapın. Daha sonra 6 mənfi 1 ola bilər. Bir də 1 mənfi 6 ola bilər. Düzdür mü? Burada həqiqə həllər üçün biz götürürük 2, 3, 3, 2. Nəyə görə? Çünki mənfi ödənmir. Mənfi qiymətini yerinə qoyanda biz bu, yəni bu tənlər sistemini ala bilmirik. Ona görə cavab üçün götürürük 2, 3, 3, 2. 6-cı sual. Hasil neçə rəqəmlidir? 25-in üstü 8. Yazaq ki, bunu 5-in üstü kvadrata üstü 8. Vurulsun 16-ın üstü 5. 2-in üstü 4, üstü 5. O da bərabərdir. 5-in üstü 8 dəfə 2-in 16. Vurulsun 2-in üstü 20. O da bərabər. 5-in üstü 16-ın yazaq olduğu kimi saxlayaq. 2-in üstü 20, 2-in üstü 16 vuraq, 2-in üstü 4 yazaq. 16 vurulsun. Bu da 10-un üstü 16 deməkdir. 16. Düzdür. 16 dənə 0 burada, 2 dənə rəqəm burada. 16 plus 2 bərabər 18. Deməli, 18 rəqəmli oldu. Doğru cavab oldu. 18. 7-ci sual. Tənliyi həll edin. Sual 7-yə baxıram. İndi hal-hazırda 5 sinus kvadrat 2. Üstə gələk. Kök altında 3 sinus çıxır. Üstə gələk 3 kosinus kvadrat 2 bərabərdir 2. Bunu nə edək? Kosinus kvadrat 2. 5 sinus kvadrat 2-si gəlin parçalayaq. 3 sinus kvadrat 2 üstə gələk. 2 sinus kvadrat 2 üstə gələk. Kök altında 3 sinus 2 kiz üstə gələk. 3 kosinus kvadrat 2 bərabər 2. 3 sinus kvadrat 2 3 kosinus kvadrat 2 əsas eyniliyə görə bizə 1 verir. 1 üstə gələk. 2 sinus kvadrat 2 üstə gələk. Kök altında 3
sinus 2 kez beraber 2. Biri de onun yanına getirsek beraber 2'den 1 çıxanda 1 qalar. Bu şekilde. Sinus kvadrat x'i dərəcəsini aşağı sala bilərik. 2 vurulsun. 1 minus kosinus 2 kez bölünsün 2. Bölünsün 2. Üstə gelək. Kök altında 3 sinus 2 kez bərabərdir 1. İkilər bir-birini ixtisar apardı. Bəs burada nə qaldı? Kök altında 3. Kök altında 3. Sinus 2 kez. Minus kosinus 2 kez. Birdən bir çıxanda bərabər 0 qalar. Bura qədər gəldi. İndi bunun hər tərəfini nəyə bölək? Kök altında, baxın, kök altında 3'ün kvadratı 3 ile plus 1 beraber kök altında 4 beraber 2. Her tarafın gəlin 2'ye bölək. Onda ne kalacaktı? Kök altında 3 bölünsün 2 sinus 2 kez minus 2'de 1 kosinus 2 kez beraber 0. Burada daha sonra ne kalar? Burada bilirsiniz nə qaldı. Burada bir bağlı səhv elədim. Bu əsas eynilikdə axı 3 verir. 3. 3 unutmuşam. 2-dən də 3 çıxanda mənfi 1. Mənfi 1. Mənfi 1-dən 1 çıxanda. Mənfi 1-dən 1 çıxanda. Mənfi 2 qaldı burada. Mənfi 2 qaldı. Aha, tez səhvimizi düzəltdik. İndi burada nə qalacaq? Mənfiyə bölək hər tərəfi. Kosinus 2 kez minus kök altında 3 sinus 2 kez bərabərdir. Müsbət 2 olacaqdır. Müsbət 2 olacaqdır. Hər tərəfi 2-yə bölsək, 2-də 1 kosinus 2 kez minus kök altında 3 bölək 2 sinus 2 kez bərabərdir 1. Bu da bizə nəyi verir? Bu da bizə kosinus, deməli, alfa plus beta düsturunu verər. Kosinus alfamız, 2-də 1-imiz pi bölək 3. Üstə gələk 2 kez bərabərdir 1 şəklində yaza bilərik. İndi bu tənliyi həll edək. Kosinus pi bölək 3 də gələk 2 kez. Buradan pi bölünsün 3 də gələk 2 kez bərabərdir. 1-i alır 2 pi qada. Kosinus xüsusda halda. Buradan 2 kez bərabərdir. Mənfi pi bölünsün 3. Plus 2 pi q. Hər tərəfi 2-yə bölsəm x bərabər. Mənfi pi bölək 6 plus pi q. Bax, bu da bizim tənliyimizin həlli olacaqdır. Görsün necə möhtəşəm həldir. Yəni, elə çətin deyil. Elə sual, çətin sual deyil. Davam edək 8-ci sual ilə. Sual 8. 2 oyun zəri atılır. Xallar cəminin 8 olması hadisəsinin 6 misli neçədir? Sadəcə bu misallarda diqqətli olmaq lazımdır. Xallar cəmi 6 olması üçün. 2, 6 ola bilər. 8 olması üçün. 3, 5 ola bilər. 4, 4 düşə bilər. 4, 4 düşə bilər. Daha sonra 5, 3 düşə bilər. Bir də 6, 2 düşə bilər. Düzdür. 2 oyun zəri atılırsa, yəni mümkün hallarımız bizim 36-dır. Əlverişli hallarımız 1, 2, 3, 4, 5 dənədir. 36-da 5 bu şəkildə. Və 6 misli. 6 misli dediyinə görə 6-ya vurarıq. İxtisar gedər 6 qalar. 6-da 5. Doğru cavabı oldu. 6-da 5. 9 nömrəli məsələ. 12 tələbədən 8-i əlaçıdır. Seçilən 9 tələbədən 5-in əlaçı olmasının üçün müxtəlif üsulla seçmək olar. Baxın, 12 tələbəmiz var. Düzdür. Bunlardan 8-i əlaçıdır. Deməli, yerdə qalan 4-ü əlaçı deyil. Seçilən 9 tələbədən 5-in əlaçı olması. 5 dənə, 9 dənə tələbə seçir var. Bu 5-i əlaçıdırsa, deməli, bunun 4-ü əlaçı olmayacaqdır. Düzdür. Onda biz nəticə olaraq necə yazırıq? Kombinzon deyil. Əlaçı olmasını deyil. Necə müxtəlif üsulla seçmək olar. Kombinzon 8-dən 5. 8 əlaçıdan 5 əlaçısı olmalıdır. 8-dən 5 vurulsun. 4 nəfər əlaçı olmayan uşaqlardan 4 nəfər ilə əlaçı olmayan seçilməlidir. Kombinzon 4-dən 4. Ehtimalını soruşsaydı ki, 99 tələbədən 5-in əlaçı olması ehtimalını tapın. Onda nə edərdik? Deyərdik ki, 12 nəfərdən 9 nəfər seçilməlidir. Burada ehtimal soruşmadığına görə biz bunu silirik, sildik. Bu sadəcə bunu hesablamaq lazımdır. 8 faktorial bölünsün, 5 faktorial vuraq, 3 faktorial vurulsun, 4 faktorial bölünsün, 0 faktorial vuraq, 4 faktorial. Bu bizə 1 verir. Çünki 0 faktorial, yada saxlayın, 0 faktorial 1-ə bərabərdir. Bu getdi 1-ə, nə qaldı? 8 faktorial və 5 faktorial ixtisar bunu sildim 1 etdiyinə görə. İxtisar gedəndə qaldı 6 vurulsun, 7 vurulsun, 8. 3 faktorial da 6 deməkdir. 6-lar ixtisar getdi. 7 dəfə 8-in 56. Doğru cavabı oldu. 9 nömrəli sualın cavabı 56. Sual 10.
Qutuda 16 kürədən 6 rənglidir. Qutudan çıxarılan kürənin üçünün rəngli olması ehtimalını tapın. Cəmi 16 kürə var. Düzdür. Bunun 6-sı rənglidirsə, yerdə onu rəngli deyil. Onu rəngli deyil. Qutudan çıxarılan 3 kürə. 3 kürə çıxarıldı. Qutudan çıxarılan kürənin üçünün rəngli olması. 3 dənə kürə çıxarılsın. Qutudan çıxarılan neçə kürənin deyil. Yəqin 3 kürə çıxarılır. 3-ü də rəngli olsun. Mən belə başa düşdüm. Ola bilsin, nəsə burada digər halda verilə bilər. 3 dənə 3-ü də rəngli olsun. 0 0 rəngsiz çıxarılsın. Onda kombinzon 16-dan 3-ü seçilir. Kombinzon 16-dan 3. 6 kürə rəngli kürə desin. 3-ü mütləq rəngli çıxsın. Kombinzon 6-dan 3. Bunu hesablayaq. Bunu hesablayaq. 6 faktorial. Bax, burada hesablayıram. 6 faktorial bölünsün. 3 faktorial vurulsun. 3 faktorial. 16 faktorial bölünsün. 13 faktorial vuraq. 3 faktorial. Bərabərdir. Bərabərdir. Burada qaldı 4 vurulsun. 5 vurulsun. 6. 6 faktorialdan 3 çıxdısa getdi. 3 faktorial getdi. Burada qaldı 14 vurulsun. 15 vurulsun. 16 vurulsun. 6. 3 faktorial 6, 6 deməkdir. Deməli 4 çıxdısa getdi. Burada qaldı 4. Burada qaldı 3. Burada qaldı 2. Burada qaldı 2. O da bərabər 1 bölünsün 28. Bəli, 1 bölünsün 28 aldım. Doğru cavab oldu. 1 bölək 28. 11-ci sual. Sual 11. Motorlu qayıq durğun suda axın istiqamətində 12 km saat sürətlə 60 km. Axına qarşı 45 km yol getdi. Bütün yola 9 saat vaxt sərf edirsiniz. Çayın axma sürətini tapın. Çayın axın istiqamətində V axın ilə bərabər sürəti 12-dir. S bərabər 60-dir. Düzdür. Axına qarşı 45. S axın ilədir bu. Axın ilə bu da axına qarşı bərabər 45 edib. Bütün yola 9 saat vaxt sərf edibsə, çayın axma sürətini tapın. Deməli, T axın ilə getdiyi zaman, T axına qarşı getdiyi zamanın cəmi 9-a bərabər olmalıdır. Axın ilə gedibsə, belə deyək də, S axın ilə bölünsün V axın ilə. Üstə gələk, axına qarşı, S axına qarşı bölünsün V axına qarşı bərabər 9 olmalıdır. İndi S axın ilə bilirik 60 gedib. Axın ilə sürətini də bilirik 12-dir. Deməli, burada qaldı mı 5? 60 12 bölündə 5. Bu da qoyacaq. 60 bölünsün 12. Üstə gələk. Axına qarşı 45 edib. V axına qarşı sürətini bilmirik. V axına qarşı bərabər 9. Burada qaldı 5. 9-dan 5 çıxanda 4 qalır. 45 bölünsün V axına qarşı bərabər 9-dan 5 çıxanda 4. V axına qarşı sürəti bərabər 45 bölünsün 4. Bu belə. İndi axına qarşı 12. Axın istiqamətində 12. Yəni çayın sürəti x olsun, qayığın sürəti y olsun. Bərabər 12 gedib. Düzdür? Axına qarşı isə x minus y bərabərdir 4-də 45. Yəni 11 tam 4-də 1 getsin. Çox maraqlıdır. Maraqlı bir şey alındı. Əslində üzrlü sayın. Burada durğun suda sözünü görməmişəm. Axın istiqamətində oxumuşam, elə bilmişəm axın ilədir. Durğun suda çox-çox üzrlü sayın. Və durğun suda gedib də 12. Və deyir axına qarşı çayın axma sürətini tapın. 60 bölünsün. Durğun suda axın istiqamətində 10 km. Aha, 60 bölünsün 12 plus 2 sürətlər toplanır. Üstə gələk 45 bölünsün 12 minus 2 durğun suda sürəti 12-dir. Bərabərdir 9. Bayaq ki, düsturla yazdıq. Buradan x bərabərdir. Həll etsə 12 plus 2 12 minus 2 ortaq məxrəc gətirsə 3 ödəyərmi burada? 60 bölünsün 15. Üstə gələk 45 bölünsün 9. Burada qaldı 5, burada qaldı 4. Bəli, ödəyir. X bərabərdir 3. Birbaşa cavabı yazdıq. Sadəcə bilmək lazımdır ki, durğun suda sürəti bunun 12-dir. 12-dirsə, deməli çayın sürəti axı x-dir, çayın sürətini bilmirik. Ola bilsin məsələnin qoyuluşunda bir balaca səhv olubdu. Amma yenə diqqətlə baxmaq lazımdır. Durğun suda sözünü görmək lazımdır. Sual 12-ci sual. Bu cavabı oldu 3. Sual 12. Deməli bucaq A alfa. Bucaq B beta. Bucaq B beta 90 dərəcədir də. Sinüs 3 alfa vuraq tangens betanı tapın. Bəlkə beta buradır. Bəlkə betta burada bucaq B yox, bucaq C yazmaq istəyiblər. Sinus 2 alfa. Sinus 2 alfa, 2 sinus alfa vurulsun. Tangens betta, kosinus alfa vurulsun. Tangens betta, tangens betta bərabər. 2 vuraq sinus alfa, qarşıdakı katilin hipotenuza nisbəti. B bölək C vuraq. Kosinus alfa, bitişik katilin hipotenuza nisbəti. A bölək C vurulsun. Tangens betta, A'nın
qarşıdakı katın bitişik katı olan nisbəti. Belə düşünürəm. B-lər ixtisarı getdi. B-lər ixtisarı getdi. Qaldı 2A kvadratı bölü C kvadratı. Yəni belə düşünürəm ki, ola bilər. Yəni. Devam edək. Bunu da həll etdik. Oldu cavabı 2A kvadratı bölü C kvadratı. 13-cü sual. Sual 13. 5 sinus pi bölü 6. 5 sinus pi bölü 6 30 dərəcə deməkdir. 2-də 1. 5 vurulsun 2-də 1. Bölünsün. Tangens 75-ə ortak məxrəc gətirsək, tangens 75-də 1 minus tangens kvadratı 75 dərəcə. O da bərabərdir. Burada qaldı 2,5. 2,5 vura. Tangens 75 sürətə qalxdı. Bölünsün. 1 minus tangens kvadratı 75 dərəcə. Bu şəkildə. Bunu da biz 2-yə vursaq. Bax, bura bir 2 əlavə etsək. Eləcə də bura bir 2 əlavə etsək. Yəni 2-yə vurub bölsək. Bilir ki, bu ifadənin qiyməti dəyişməz əslində. Bəs bu bizə nə verir? Verər. Bərabərdir. 2,5 olduğu kimi qalsın. 2,5 vurulsun. Tangens, bu da bizə tangens çarpanı verir axı. Bax, bu ifadə, bu ifadə. Bizə 2 tangens alfa bölünsün. 1 minus tangens kvadratı alfa. Bizə tangens çarpanı verir. Bölünsün ki, vurulsun. Tangens 75-i çevirin, tangens 150 dərəcə. O da bərabərdir. O da bərabərdir. Deməli, nə edək indi? Bərabərdir. 25 bölünsün, 20 yaza bilərəm. 5-ə ixtisar getsə 4-də 5. Bu oldu bizə 4-də 5. Vurulsun. Tangens 150 dərəcə, mənfi tangens 30 dərəcə deməkdir. Mənfi tangens 30 dərəcə, o da bərabərdir. Mənfi 5 kök altında 3 bölünsün, 4 dəfə 3-ün 12. Çünki tangens 30 dərəcə kök altında 3 bölünsün, 3 kimi hesabladım. Yəni 5 kök altında 3, 4 dəfə 3-ün de 12. Doğru cavab oldu. Mənfi 5 kök altında 3 bölünsün, 12. Bura qeyd edək. Mənfi 5 kök altında 3 bölünsün, 12. Bizim doğru cavabımız oldu. Belə. Məsələ nömrə 14. Tərəfi 4 olan kvadrat verilib. İki tərəfinin orta hissəsi qarşı tərəfəsi birləşdi. Alınan figurun sayısını tapın. Tərəfi 4 olan kvadrat, bu bizim kvadratımız. Ki, hansı ki bunun tərəfi 4-dür. İki tərəfinin orta hissəsini, iki tərəfinin, bax, orta hissəsini qarşı təpəsi ilə birləşdirdikdə alınan figurun sahəsini tapın. Alınan figur üç bucaq alındı, əlbəttə ki, 4-dürsə 2-2 yarıya bölündü. 2-2-dirsə onda bu üç bucağın oturacağı oldu. Pifagora görə 2-2 altında 2. Daha sonra, əgər bura 2-dirsə, bura 4-dürsə, bura olacaq Pifagora görə hesablaya bilərik. Ümumilikdə, yəni, ya bu üç bucağın sahəsini taparıq, ya da bilirsiniz, ən yaxşı nə eləmək lazımdır. Bu 2, 4, bura 2, bura 4. Ümumi kvadratın sahəsi S kvadrat bərabər, 4-ün kvadrat bərabər 16-dır, düzdür. Birinci kvadratın üç bucağın sahəsi S1 bərabər 2 vurulsun, 2 bölə 2 bərabər 2. İkinci düz bucaqlı üç bucağın sahəsi S2, bax buradan yazıram, S2 bərabər, katetləri hasili bölə 2, bərabərdir 4. 2, 4, üçüncünün sahəsi S3 bərabər 2 vurulsun, 4 bölə 2 bərabər yenə 4. Onda bu üç bucağın sahəsini cəmləyib 16-dan çıxsaq, 16 minus 2 üstə gələk, 4 plus 4 bərabər 16 minus 10 bərabər 6. Biz doğru cavabımızı alarıq ki, 6. Yəni, kvadratın sahəsini almış olur, olduq ki, daha doğrusu 3 üzrəsəm, 3 bucağın sahəsini almış olduq ki, 6-ya bərabərdir. Bax, bu 3 bucağın sahəsi oldu 6. Davam edək. 14 idi bu. İndi 15-ci sual. Tərəfləri 4, 5, 6 olan 3 bucağın, böyük bucağının kosinusunu tapın. Tərəfləri 4, 5, 6-dır. Deməli, bu bizim tutaq ki, 3 bucağımızdır. Düzdür. Tərəfləri 4, 5, 6. Böyük bucağın kosinusu böyük tərəf qarşısında duran yəni bucaq deməkdir. Kosinuslar teorinə görə 6-nın kvadratı 36 bərabərdir. 16 üstə gələk 25 minus 2 vurulsun, 4 vurulsun, 5 vurulsun, kosinus alfa. Bax, bu düsturunu hesablayacaq. Buradan kosinus alfanı tapsaq, 8-də 1-ə bərabər olmuş olar. Yəni, hesablaması çox asandır. Necə aldım? 16-dan 16-nın üstünə 25 gəldim. Deməli, 30, 41, 41-dən 36 çıxdım. 5 qaldı. Düzdür mü? Mənfi 5 həm də. Mənfi 5 bərabərdir. Mənfi 8 vurulsun, 5 vurulsun, kosinus alfa. 5-lər ixtisara getdi. Mənfini mənfiyə böləndə müsbət etdiyinə görə böyük bucağın kosinusu 8-də 1-ə bərabər oldu. Yəni belə 8-də 1 aldım. Doğru cavab oldu. Bax, bura yazıram 8-də 1. 16 nömrəli məsələ. ANK qövsü, ANK qövsü 40 dərəcə. Üzərinə qeyd eləyək. KM qövsü 50 dərəcə. 50 dərəcə. AD AD MD-yə bərabərdirsə,
Deməli, AD və MD qövslər də bir-birinə bərabər. Nəyə görə? Çünki vətənlərin, bərabər vətənlərin sökəndiyi qövslər də bir-birinə bərabər olmalıdır. 40-50. 40-ın üstünə 50 gəlsək, verir bizə 90. Düzdür? 360-dan çıxsaq 90 bərabər 270 dərəcə. 270-i də yarıya bölsək bir dəfə 135 dərəcə. Deməli, bura oldu 135 dərəcə, 135 dərəcə qövs kimi. Bucaq ACD-ni tapın. Xaricə çəkilmə təpəsi çevrənin xaricində olan bucaqdır. Deməli, bucaq ACD bərabərdir. 135-dən 50-ni çıxıb 2-yə bölməliyik. 135-də, aha, 135-dən 50 çıxsaq. Sadəcə bir tam alınmır, ona görə biraz mən qəribə kimi baxdım. 85 bölünsün ki, o da bərabərdir. 47 tam onda, 42 tam onda 5. 42 tam onda 5. Doğru cavabı oldu. 42 tam onda 5. Belə. 17 nömrəli məsələ. Bacı ilə qardaşın yaşları nisbət 9 bölünsün 5-dir. Deməli, bacı bərabərdir 9x-dir, qardaş bərabər 2x-dir. 2 il əvvəl, 2 il əvvəl bacının 9x-2 yaş var idi, qardaşın 2x-2 yaşı var idi. Onların yaşları 2 bölünsün 1, 2 bölünsün 1 nisbətindədir. Yəni, bacının yaşı, qardaşın yaşını 2 dəfə böyükdür. Yəni, bax, bu nisbət bərabər 2 bölünsün 1. Belə deyə bilər, çarpaz vursaz, 4x-4 bərabər 9x-2, bir tərəfə keçirsək, 9 bölək 5. 5. 5. Aha. 5-dir bu. 5x-2. Çarpaz vursaq indi bunu 12x-4 bərabər 9x-2. Buradan x bərabər 2. 2-yə sonra bu nisbət neçə olar? Deməli, x2-dirsə, bacının hal-hazırda 18 yaşı var, qardaşının hal-hazırda 10 yaşı var. 2 il sonra bacının 20 yaşı olacaq, qardaşının 12 yaşı olacaq. 20-ni 12-yə bölsək, 4-ə ixtisar getsək, 5 bölünsün 3. Deməli, bu nisbət 5 bölünsün 3 kimi olacaqdır. Doğru cavabı oldu. 17, 5 bölünsün 3. Bax belə. Cavabı almış olduq. 18. Tənliyin kökləri x1 və x2 olarsa, tapın. Burada birincidən kök altında x1, x2-ni mötəzi xarini çıxardıram. Nə qaldı? Burada qaldı. Birincə qaldı. Kökün altında x1. Üstə gələk. Kökün altında x2 qaldı. Bərabər. x1, x2 4-ə bərabər. Baxın. Bunu yazıram ki, x1, x2 bərabərdir 4. Tənliyin kökləri hasili 4-ə bərabərdir. Köklər cəmi isə x1 plus x2 bərabərdir 6-ya. Kök altında, indi bizə lazımdır, axı, kök altında x1 plus kök altında x2-ni tapmaq hər hansı bir teylə vəzidir. Hər tərəfi gələn kvadratı yüksəldir. x1 plus x2, üstə gələk, 2 kök altında x1, x2 bərabər t-nin kvadratı. x1, x2 6-dır, düzdür 6, üstə gələk, 2 vurulsun. 4-dür 2 çıxır, bərabər t kvadratı. T kvadrat bərabər 10, t bərabər kök altında 10. Deməli, kök altında x1, x2, kök altında 10-a bərabər imiş elə. Bərabər kök altında 10 vuraq, kök altında x1, x2, 4. O da bərabərdir, 2 kök altında 10. Bizim doğru cavabımız olur, 2 kök altında 10. Belə, buna cavabını yazaq bura, 2 kök altında 10. Maraqlı sual idi. 18-ci sual, 19-cu sual. Ştirxlənmişsə tapın. Ştirxlənmişsə diqqətlə baxın. A ilə C-nin kəsişməsidir. A ilə C-nin kəsişməsidir. A kəsişir C. Sadəcə axı A ilə C-nin kəsişməsi həm də bura düşməlidir. Amma bu hissəni yoxdur. Görsə çıxarıblar. Yəni bu hissə də B-yə aid olan hissədir də. Çıxarıblar. Yəni fərq B. Bax, bu da bizim 19 nömrəli misalımızın doğru cavabı. A kəsişir C. Fərq B. 20 nömrəli sual. A-2x-in hansı qiymətdə tənliyin yeganə həlli var? Tənliyin yeganə həlli olması üçün. Keçirək, açıb keçirək bir tərəfə. A-2x plus 2x plus A minus 1 plus 2x bərabər 0. Müsbət mənfi x-lər getdi. Burada nə qaldı? A-x plus x bərabər 1 minus A. X-i mötəzə xarində çıxarsam. A plus 1 bərabər 1 minus A. İndi burada bizdə nə soruşur bəs? Tənliyin deyil, yeganə həlli var. X-i tapın buradan. X bərabər 1 minus A bölünsün. A plus 1. O zaman yeganə həlli olmalıdır ki, A fərqli olmalıdır. Mənfi 1-dən. Çünki məxrəc 0-dan mütləq fərqli olmalıdır. Daha sonra, yəni, belə deyək də, əgər hər hansı bir AX bərabərdir 5 şəklində, belə deyək də, tənliyə almışıqsa, burada x tapanda b bölək a və mütləq yazırıq ki, a 0-dan fərqli olmalıdır. Çünki məxrəc 0-a bərabər ola bilməz.
Deməli, bu cavabımız da oldu. A-nın hansı qiymətdə dəlinin yeganə həlli var? A-nın birdən fərqli qiyməti. A-nın birdən fərqli qiymətini də biz belə götürməliyik. Yəni, ədəd oxunda. A, mənfi birdən başqa istənilən qiyməti alsa, bu dəlinin yeganə həlli var. Məsələn, belə deyək də, bunu da yazaq ki, mənfi sonsuzluq, mənfi 1, birləşir, mənfi 1, müsbət sonsuzluq. Mənfi sonsuzluq, mənfi 1, birləşir, mənfi 1, müsbət sonsuzluq. Məsələn deyirəm, A-ya mənfi 1-dən fərqli istənilən qiymət verir. Məsələn, A bərabərdir, neçə olsun? 3 olsun. Düzdür, 3 olanda X bərabərdir, 4-də mənfi 2 bərabər, mənfi 2-də 1. Görürsünüzmü, yenə də biz yeganə həlli almış olarıq. Mənfi 1-dən başqa istənilən qiyməti A-ya nə verirsiniz, verin, biz yenə də 1 qiymət alacaq. 21-ci sual, integralını hesablayın. Diqqətlə baxın, burada modul x minus 4-dür, burada 1 minus x-dir və inteqralın sərhədləri müəyyən inteqraldır. 1 bölünsün, 1-dən 6-yadır. Əgər bu sıfırlarını tapanda bu 4 edər, bu edər 1. Düzdür. 4 ki, 1 ilə 6 arasında, yəni 1-dən 4-ə qədər inteqral, baxın, 1-dən 4-ə. Bunu parçalamalıyıq, əslində bunu parçalamalıyıq, 1-dən 6-ya. Modul x, moduldadır də, hə, modul x minus 4, dx. İşte gelək, integral 1-dən 6-ya modul 1 minus 2 dx bərabərdir. İndi həll edək. 1-dən 4-ə, çünki bu 4 qiymətində bu 0-a çevrilir. İnteqral 1-dən 4-ə, modul 1-dən 4-ə. İnteqral 1-dən 4-ə, modul x minus 4 dx. İşte gelək, integral 4-dən 6-ya modul x minus 4 dx. İşte gelək. 1-dən 6-ya elə bir qiymət verir. Bir qiymət bunun daxilində olduğuna görə elə integral 1-dən 6-ya modul 1 minus 8 dx yazmaq kifayətdir. Bərabər. Modulda yerinə qoyanda bu modul mənfi olur. Mənfi olduğuna görə bu çıxır integral deməli. 1-dən 4-ə 4 minus 8 kimi dx. Bunu indi silirəm. Üstə gələk. Bax, buradan yazıram. İnteqral 1-dən 4-ə 4 minus 8 mənfi oldu axı dx. Üstə gələk, 4-dən 6-ya qədər qiymətləri yerinə qoyanda modul müsbətdir, olduğu kimi çıxır. İnteqral 4-dən 6-ya x minus 4 dx. Üstə gələk, 1-dən 6-ya istənilən qiyməti yerinə qoyanda həmişə mənfi olur. İnteqral deməli, 1-dən 6-ya x minus 1 dx kimi moduldan çıxır. Bax, əsas bura qədər bilmək idi. Daha sonra bunu açmalıyıq. Yenə bunları silirəm. Açaq bunu. 4 x minus x kvadratı. Bölünsün 2. İnteqralın sərhədləri 1-dən 4-ə. Üstə gələk. X kvadratı bölünsün 2 minus 4-2. İnteqralın sərhədləri 4-dən 6-ya. Üstə gələk. X minus 1. X kvadratı bölünsün 2 minus 8. İnteqralın sərhədləri 1-dən 6-ya. Bərabər. 4 qiyməti yerinə qoyanda. Əvvəlcə 4 qiymətini yerinə qoyub hesablayaq. 4 dəfə 4-ün 16. Minus 4-ün kvadratı 16, 16-dan 2 çıxanda 8. Minus, indi mənfi qiymətini yerinə qoyuram. 4, üstə gələk, 2-də 1. 2-də 1, bu belə. Üstə gələk, indi keçək bunu hesablayaq. 6 qiymətini yerinə qoyanda 6-nın kvadratı 36, 36-nın yarısı 18. Minus 6 dəfə 4-ün 24. Minus 4 qiymətini yerinə qoyuram. 16, 16-nın yarısı 8, plus 4 dəfə 4-ün 16. 8, plus 16. Üstə gələk, yenə üstə gələk. İndi 6 qiymətini yerinə qoyuram. 6-nın kvadratı 36, 36-nın yarısı 18. Minus 6, minus 1 qiymətini yerinə qoyanda 2-də 1, müsbət mənfi 2-də 1 ilə bir-birini silah apardı. Plus 1, plus 1. Hesablayaq indi, bərabər. 16-nın üzərinə, 16-dan 8 çıxıram 8, 8-dən 4 çıxıram 4. 4-dən 18 gəlirəm 22, 22-dən 24 çıxıram mənfi 2, mənfi 2-dən 8 çıxıram mənfi 10, üstünə 16 gəlirəm 6, üstünə 18 gəlirəm 24, 24-dən 6 çıxıram, 24 çıxıq 6 plus 1 bərabərdir. 10, deməli 8, üstünə 1 gəlirəm 19, doğru cavab oldu 19. Bax belə, daha sonra davam edək 22-ci sual. Cavabı aldıq 19. Amma görürsünüz, inteqral məsələsi bəlkə də sualların içində hesablaması bir az vaxt aparan olsun, amma o qədər çətin deyildi. Ailədə 4 uşaq var. Üçünün oğlan, birinin qız olması hadisəsinin ehtimalını tapın. Bu tipdə məsələ görən kimi Bernoulli yanınıza düşsün. Kombinzon 4-dən 3, 4 uşaq üçünün oğlan deyir. Ailədə 2 uşaqlı, 2 yəni seçim ola bilər də, ya qız ya oğlan. 2-də 1-in
vurulsun. 2'de 1'in üstü 1. O da beraber. Hesablayalım. 4 kombinizon 4'ten 3. 4 faktoriyel bölünsün. 3 faktoriyel vurulsun. 1 faktoriyel 4 eder. 4 vurulsun. 8'de 1 vurulsun. 2'de 1. O da beraberdir. 4'te 1. Doğru cevabı oldu. 22. 4'te 1. 23 nömrəli məsələ. 3 müxtəlif 3 rəqəmli ədədin cəmi 2248-dir. Bu ədədlərin ən kiçiyi neçədir? Ən kiçiyi deyəndə biz ən böyükdən başlamalıyıq. 3 müxtəlif 3 rəqəmli. Müxtəlif 3 rəqəmli deyirsə, bunları sayaq da biz. Deməli, 3 müxtəlif 1, 2, 3, 1, 2, 3, 1, 2, 3. Bu ədədlərdən ən kiçiyi. Ola bilər 999 ola bilər. Düzdür, müxtəlif rəqəmli. 998 ola bilər. Bunları cəmləyək. Bunları cəmləsək. Deməli. 7. 9. Düzdür. Bir yerdə 18. 1997-dir. 1997-dirsə. Axı cəmlə 2248-dir. 2248-dən çıxmalıyıq. 1997. 8'dan 7 çıxanda 1, 14'dan 9 çıxanda 5, 11'dan 9 çıxanda 2. 251. Deməli, bu ədədlərdən ən kiçiyi 251 olacaq. Doğru cavabı oldu 251. 24 nömrəli məsələ. 27 üstü B, bərabər 625 üstü A. 27 3-ün üstü 3B-dir. 625 5-in üstü, deməli, 25-in kvadratıdır da 5-in üstü 4-ün üstü 5-in üstü 4A-dır. İndi 9 B-ni tapın. Və 3-ün üstü, deməli 2B plus 1 də bərabərdir. 5-in üstü 3A-ya bərabər olarsa B-ni tapın. Həqiqətən maraqlı suallardır. Burdan 3-ün üstü, deməli, hər tərəfi, deməli, 3-ə bölsək, əgər 5-in üstü 4 minus A. Əslində 3-ün üstü B minus 2-yə gətirmək istəyirəm bunu. Ya da bunun hər tərəfini 4 kimi də yaza bilərik. 3-ün üstü B bərabər. Doğrudur. Əslində, mən burada necə düşündüm? 5-in üstü 4-a, 5-in üstü 3-a. Burada ən məntiqli yolu 5-in üstü 4-a və 5-in üstü 3-a-dan getməkdir. Necə? Bunun gəlin 5-in üstü 12-a yazaq. 5-in üstü buradan 12-a. Hər tərəfi 3-ə vurdum. 3-ün üstü 9-b olacaq 3-ə vuranda. Buradan da 5-in üstü 12-a bərabərdir. 4-ə vurmuşam da. 3-ün üstü 8-b. Üstə gələk 8. Çünki bu 2-dir. İndi 5-in üstü 12-alar bərabərdirsə, onda 3-ün üstü 9-b bərabərdir. 3-ün üstü 8-b plus 8-də. Bunlar bir-birinə, yəni əsaslar bərabərsə, qüvvətlər də bərabər olacaqdır. 9-b bərabər 8-b plus 8, b bərabər 8. Baxın, belə bir maraqlı sualdır. Belə. Davam edək 25-ci sualı. Hər tərəf əvvəlcə kvadratı yüksəldək. X kvadratı üstə gələk. 1 bölünsün x kvadratı üstə gələk. 2 bərabər 9. Buradan x kvadratı plus 1 bölü x kvadratı bərabər 9-dan 2 çıxsaq 7 qalar. Düzdür. Bu belə. İndi yenə hər tərəfi kvadratı yüksəldək. X-in üstü 4 plus 1 bölü x-in üstü 4 plus 2 bərabər 49. X-in üstü 4 plus 1 bölü x-in üstü 4 bərabər 47. Bizim doğru cavabımız olacaqdır. 47. Doğru cavab oldu 47. Daha sonra davam edək. Növbəti sual. Aşağıdakı səsküyə görə həqiqətən üzr istəyirəm. Aşağıda ikinci mərtəbədə biraz təmir işləri gedir. Ona görə səs bura gələ bilir. 26-cı suala baxaq. 26-cı sual videomuzun hələ ki son sualıdır. Z bərabərli A üstə gələk BI. Z plus Z-in qoşması bərabər. Z vurulsun Z-in qoşması olarsa A-nı tapın. Gəlin, indi bunu açaq. A üstə gələk BI. Üstə gələk qoşması A minus BI. Düzdür. Bərabərdir. A üstə gələk, BI vurulsun. Qoşması axı A minus BI olmalıdır bunun. Müsbət mənfi BI-lər getdi. Buradan 2A bərabərdir. A kvadratı minus, deməli, B kvadratı, I kvadratı. I kvadratı mənfi ilə bərabər olduğuna görə A kvadratı plus B kvadratı kimi yazıram. Buradan, deməli, A kvadratı minus 2A plus B kvadratı bərabərdir 0. A-yı əsasən həll edək də biz bunu. Ya da bunu yazaq ki, A minus 1-in mötəzə kvadratı minus 1 kimi. Bu da 1 artıqdır. Üstə gələk, B kvadrat bərabər 0. Bəs bizdən nə soruşur? A-nı soruşur. Buradan A minus 1-in mötəzə kvadratı bərabərdir. Və yaxud üstə gələk, B kvadratı plus B kvadratı bərabər 1 olmalıdır. Düzdür. Burada nə görürük? 1-ə bərabər olmasın. Bu ifadə 0 olsun, bu ifadə 1 olsun. A minus 1 bərabər 0, A bərabərdir 1, B bərabərdir 1.
İndi bizdən bəs nəyə soruşur? A-nı soruşur. A bərabər olmalıdır 1. A bərabər sadəcə olaraq 1. Belə. Yox. A-nı soruşur. A-nı soruşur. Hə, A-nı tapın. A bərabər 1. B-ni soruşa bilər. Heç fərqi yoxdur. B bərabər yenə 1-dir. Yəni belə. Doğru cavabı oldu 1. Bu qədər. Diqqətinizə görə sağ olun.